Salam aleykum dostlar, xoş gördük. Bugün istəyirəm 11 aprel tarixində Türkiyədə gerçəkləşən Azərbaycan-Suriya prezidentlərinin görüşü barədə danışım. Bilindiyi kimi Türkiyənin Antalya şəhərində diplomatik forum çərçivəsində Azərbaycan və Suriya prezidentləri görüşdü. Lakin mətbuatda bu görüş barədə ətraflı heç bir məlumat paylaşılmadı. Həm Suriya mətbuatında, həm də Azərbaycan mətbuatında sadəcə belə bir görüşün keçirilməsi barədə ümumi məlumat verildi. Lakin bu yaxında İngiltərə mərkəzli və əsasən Yaxın Şərq mövzularında siyasi təhlillər yazan nüfuzlu mərkəzlərdən biri olan Middle East saytı İlham Əliyev və Suriya prezidenti arasında gerçəkləşən görüş barədə maraqlı və çox geniş bir siyasi təhlil yazıb. Həmin yazının linkini şərh bölməsində yerləşdirəcəm. İstəyən olsa götürüb oxuya bilər. Və orada bəzi nüansları qeyd edəcəm. Bu yazıda əsasən Suriya hökumətinə yaxın mənbələrdən bu görüş barədə əldə olunan bəzi bilgilər paylaşılıb. Onlardan ən önəmlisi isə İlham Əliyev və Əhməd Şara arasında gerçəkləşən görüşmə zamanı Suriya prezidenti Azərbaycan prezidentindən Suriyadakı neft-qaz bölgələrinin idarə olunması məsələsində dəstək istəyib. Azərbaycanın dövlət neft şirkəti olan SOCAR-ın Suriyanın neft-qaz yataqlarının idarə olunması və Suriyada neft ayırma zavodunun açılması və bu istiqamətdə bir çox işlərin görülməsi üçün dəstək istəyib və öz növbəsində İlham Əliyev də bu təşəbbüsü məmnuniyyətlə qarşılayıb. Lakin hazırda Suriyanın əsas neft bölgələri Amerika dəstəkli PKK-YPG militanlarının kontrolundadır. Yaxın günlərdə bu bölgələr Suriya hökumətinə təhvil verilməlidir. Suriya prezidenti Əhməd Şara və PKK-YPG lideri arasında bir anlaşma imzalandı. Həmin anlaşmaya əsasən YPG kontrolunda olan bölgələrdə olan hava limanları, neft yataqları və sair strateji önəmə sahib ərazilər Suriya hökumətinə təhvil veriləcək. Və bu təhvil təslim işindən sonra deyilir ki, neft-qaz bölgələrinin idarəçiliyi, yəni daha doğrusu işlədilməsi Azərbaycanın dövlət neft şirkəti olan SOCAR-a verilə bilər. Və bu məsələ ilə bağlı hələ yanvar ayında SOCAR rəsmisi açıqlamasında bildirmişdi ki, əgər Suriya tərəfindən bir tələb olarsa, biz bu məsələdə SOCAR olaraq dəstək göstərməyə hazırıq demişdi. Yəni Azərbaycan tərəfinin də bu məsələdə böyük bir marağı var və Suriyanın neft-qaz yataqlarının idarə olunması, yenidən inşası və sair işlərdə, həmçinin altyapının qurulması işlərində Azərbaycan aktiv iştirak eləmək istəyir. Ümumilikdə Suriya Yaxın Şərqdə böyük strateji önəmə malik bir ölkə olduğuna görə digər ölkələr kimi Azərbaycan da burada öz nüfuz dairəsini, öz siyasətini, xarici siyasətini yürütmək üçün maraqlıdır və burada bir məsələni xüsusi qeyd eləmək istəyirəm. Suriyada 8 dekabr tarixindən sonra başlayan yeni dönəmdə yeni Suriya yönetiminə ilk dəstək verən ölkələrdən biri Azərbaycan Respublikası oldu. Hətta bəzi ərəb dövlətləri Suriyadakı prosesləri təmkinlə izləyirdi və dəstək verməyə tələsmirdilər. Yaxın Şərqin mühüm ölkələrindən olan Səudiyyə Ərəbistan kimi ərəb ölkəsi belə Suriya məsələsində biraz təmkinlə və ehtiyatla yanaşdı və ilk günlərdə dəstək açıqlaması vermirdi. Lakin Azərbaycan Türkiyə ilə bərabər Suriyanın yeni hökumətini ilk dəstəkləyən və Suriyaya 200 tonluq insani yardım göndərən ölkələrdən biri oldu. Bu da onu göstərir ki, Azərbaycan prezidenti və Azərbaycan hökuməti Suriyadakı proseslərdə aktiv iştirak eləmək üçün xeyli maraqlıdır və Suriya tərəfində də Azərbaycanla əlaqələrin inkişafına geniş bir maraq var və bu qarşılıqlı maraqlar çərçivəsində ehtimal olunur ki, yeni Suriya yönetimində ən çox pay sahibi olan ölkələrdən biri də məhz Azərbaycan olacaq. Digər tərəfdən isə burada Türkiyə faktoru da var təbii ki. Bizə qardaş ölkə sayılan və Azərbaycanın əsas və ən mühüm strateji müttəfiqi sayılan Türkiyə bugün Suriya yeni yönetiminin ən böyük dəstəkçisi və Suriya yeni yönetimində ən böyük
nüfus sahibi olan ölkələrdən biridir. Və bu məsələyə bu prizmadan baxdığımız zaman da Azərbaycanın Suriya məsələsində bu qədər fəal olması təbii ki, başa düşüləndir. Digər tərəfdən isə Qarabağın erməni işğalından azad olunmasından sonra artıq Azərbaycan bölgəyə açılmağa başlayıb. Çünki biz daha öncə əsas problemimiz Qarabağ məsələsi olduğuna görə biraz içə qapalı bir siyasət izləyirdik. Lakin Qarabağın azad olunmasından sonra artıq Azərbaycan bölgəsel güc olma istiqamətində daha geniş və aktiv siyasət izləmək istəyir və bu aktiv siyasət nəticəsində də Suriyada və ümumilikdə yaxın şərqdə Azərbaycanın daha fəal olacağını deyə bilərik.